Şüphesizdir ki bir gün hakikat parıldayacak. Azatlık esasını, Birleşmiş Milletler prensibini ve insan haklarını tutan taraf sağlık gelecektir. Bu galibiyet güneşi, kızıl istiklal zulmü altında inleyen aziz vatanımızda 1918-28 Mayıs günü yeniden doğacaktır. Buna desiyen şüphe etmeyiniz vatandaşlar. Üç renkli istiklal bayrağını göçlerinde gezdiren buradaki vatan ailesi bizlerden, orada her cüre korku ve tezgik altında gazları istiklal eşkiyle çırpınan azadlık ailesi sizlere candan selamlar gönderir. 28 Mayıs İstiklal kurbanlarının aziz ruhları huzurunda hürmetle eğilir ve her iki tarafı birleştiren milli beyin hasreti şairin beytiyle dile getiririm. Sen bizimsen, bizimsen, durdukça bedende can. Hazreti Resul Hükümeti Resul Hükümeti kimi geydi olundu. Bugün Azerbaycan Resul Hükümeti AKP'nin
Salam əziz dinləyicilərimiz. Bugün bizim studiyamızın çox maraqlı və dəyərli qonağı var. Cabbar dayı bir neçə gün əvvəl Aslan xidmətə öz şəxsiyyət vəsiqəsini yeniləməyə gəlmişdi. Və Aslan xidmətinin əməkdaşları bizə bu barədə məlumat verdilər. Və budur, Cabbar dayı artıq studiyamızdadır. Deyəcəksiniz ki, burada qeyri-adi nə var? İş ondadır ki, Cabbar dayı Azərbaycan Demokratik Cümhuriyyəti ilə bir gündə dünyaya göz açıb. Bugün onların hər ikisinin 100 yaşı tamam olur. Cabbar dayı, studiyamıza xoş gəlmişsiniz. Sağ olun, sağ olun. O illər valideynlərim Gəncədə yaşayırdı. Atam ədəbiyyat müəllimi idi. Anam Eldar xanım idi. Onlardan bilirəm ki, mən Cümhuriyyət qurulan anda doğdum. Altın köksün hilal yıldız ışıqları öpüncə nuru səndən Şah dağının gün doğuşu diliyor. Gəncə üsyanı baş tutanda atam durdu. Gözəlliklər tanısı tək pəkincə bir səyahla könüllərə hey salamlar söylüyor. Güllələrdən dərik dərik olmuş bayrağı evə gətirdik. O gündən həmin bayraq bizim ailəmizin əmanətidir. O yerlərdə qardaşlarda telli var pək sevi. Həmin ad günündə atam məni çağırıb illərlə gizli saxladığı bayrağı mənə göstərdi və mənə onu qorumağa tapşırdı. Həmin Həzər xanımla rastlaşdıq. Həyatımda həmişə xeyirlə şər, sevinclə kədər üst-üstə düşür. Can alıcı bir görkəmlə dağ başında durunca toy günündə də belə oldu. Həmin gün gəlib atamı evdən apardılar. Bircə oxşayırsan bütün turan ellərin. Alt aylardan, altın dağdan doğma səslər gəliyor. Anam da yaşıldanlıq, bu dərdə düzə bilmədi. Oğlumun yaş tamam olanda vaxtıykən atamın mənə tapşırdığı əmanəti ona göstərdim və bu bayrağın tarixçəsini ona danışdım. Şiyyətdə oğlum da öz oğluna danışdı. Rəmuz ilə dört bir yanı ışıq saçmaq. Ağrı 90-cı illər gəldi. İllərlə qorduğum o bayrağı böyük bir fəxirlə üzə çıxartdım. Yenə xeyir şərə, sevinc kədərə qarışdı. Qarabağda İşinə bəl bitirdim. O günü biz necə səbirsizliklə gözləyirdik. Gözəl dövrəm. Ağılma belə gətirə bilmədiyim hadisələr başlayırdı. İlk nəticəm dövlət tərəfindən xaricdə təhsil almağa göndərildi. Ailəmizin son beşiyi
sevimli nəticəm idmanda qazandığı birincilik sayəsində vətənimizin bayrağını stadionda uzatdı. Çapar dayı, möhtəşəm və keşməkeşli həyat yaşamısınız. Ürəyinizdə bir sözünüz, arzunuz var? Arzum? Bu il 100 yaşı tamam olan Cumhuriyyətimizin bayrağını istəyərdim ki, nəticəm cəfər Qarabağda uzatsın. May 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması Azərbaycan xalqının həyatına böyük və əlamətlər hadisə kimi qeyd edildir. Həmin tarix Respublika günü kimi təntənə ilə qeyd edilir. 1917-ci il fevralında Rusiyada monarxiya rejimi devrildi. Hakimiyyətə gələn müvəqqəti hökumət müəssisələri məclisinə seçkilər keçirdi. Lakin müvəqqəti hökumət uzun müddət hakimiyyətdə qala bilmədi. 1917-ci il oktyabrında hakimiyyət çevrilişi baş verdi. Ona görə Qafqazdan Məclislər Məclisinə seçilən deputatlar Rusiyaya gedə bilmədi. Onlar 1918-ci il fevralın 14-də Tiflisdə Cənubi Qafqazın ali hakimiyyət orqanı olan Zaqafqasiya Seyidi, Zaqafqasiya Parlamentini yaratdılar. Seyidində Müsəlman Fraksiyasının Məclislər Məclisinə seçkilər zamanı Azərbaycanın habelə Cənubi Qafqazın 1 milyondan çox türk müsəlman seçicisinin səsini qazanmış 44 deputatın təmsil edirdi. Müsəlman Fraksiyası və ya Müsəlman Şurası əslində Zaqafqasiya Müsəlman. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq.